Aprel hadisələri zamanı dağıntılara məruz qalan təhsil ocaqları yenidən bərpa edilib. Erməni hərbiçilərinin hədəfinə çevrilən Tərtər şəhər 6 nömrəli tam orta və Qazyan kənd ümumi orta məktəbləri ağır atıcı silahlardan açılan mərmilərlə darmadağın edilmişdi. Dağıntıya məruz qalmış 2 məktəb binası əsaslı şəkildə təmir edilərək istifadəyə verilib. Bu münasibətlə təşkil olunan mərasimdə bildirilib ki, 2016-cı il aprel hadisələri zamanı erməni silahlı birləşmələrinin atəş nəticəsində dağıntıya məruz qalan 140 şagird yerlik Qazyan kənd ümumi orta və 640 şagird yerlik şəhər 6 nömrəli tam orta məktəbləri dövlət başçısının sərəncamına əsasən əsaslı təmir olunub. 6 nömrəli tam orta məktəbdə fən kabinələri, kimya, biologiya və fizika laboratoriyaları, idman və akt zalları, kitabxana, bufet, kompüter, tip, hərbi və xidməti otaqlar emalıqlarına yaradılıb. 1950-ci ildən fəaliyyət göstərən Qazyan kənd ümumi orta məktəb binasının dam örtüyü tamamilə təzələnib. Qapı pəncərələr, döşəmə və tavan dəyişdirilib. Binada elektrik xətti çəkilib, istilik və müşahidə sistemləri qurulub. Məktəbin həyətində abadlıq işləri aparılıb, yaşıllıqlar salınıb. Rayonun ümumiyyətlə sosial həyatında çox mühüm hadisədir. Bugün Tərtər rayonunda həm kənd ümumi məktəbinin əsaslı təmirdən sonra açılışını edirik. Eyni zamanda şəhər 6 nömrəli məktəbin əsaslı təmirdən sonra açılışını edirik. Bu hər iki məktəb o mənfur qonşularımızın təxribatı nəticəsində müəyyən fəsadlar almışdı, müəyyən burada dağıntı məsələ olmuşdu. Və ona görə də yəni o vaxtdan keçən müddət ərzində əlbəttə Məhkəmə Prezidentimizin ilavasitə diqqət və qayğısı, onun ayırdığı vəsait ilə bu məktəblərin hər ikisi əsaslı təmir olundu və indi göründüyü kimi bu gözəl bir, həm Qazyan kənd ümumi orta məktəbi və həm bu tam orta məktəb çox gözəl vəziyyətdədir. Müasir tələbata uyğun təmir olunubdur və eyni zamanda Təhsil Nazirliyi tərəfindən bütün lazımlı avadanlıqlarla təchiz olunub. Bundan başqa bu il Təhsil Nazirliyinin xətti ilə Seydimli kənd tam orta məktəbi əsaslı təmir olunub. Bayandur kəndində modul tipli ibtidai məktəb, Poladlı kəndində isə modul tipli əsas məktəb tikilib istifadəyə verilib. Hazırda Kovdadı kəndində modul tipli 20 şagird yerlik ibtidai və Zolgaran kəndində 56 şagird yerlik ümumi orta məktəblərin tikintisinə başlanılıb. Qardağlı kənd tam orta məktəbi Yaponiya səfirliyinin xətti ilə əsaslı təmir olunur. Təhsil ocaqları müasir inventar və avadanlıqlarla təmir olunub. Sonda mərasim iştirakçıları məktəblərdə yaradılan şəraitlə tanış olublar. Cabir Məmmədov, Şamxan Cəlloğlu, Səs TV, Tərtər.